Yevlaxda Azərbaycan sərhəd mühafizəsinin yaradılmasının 97-ci il dönümü münasibətilə dövlət sərhədi müqəddəs və toxunulmazdır mövzusunda inşa yazı müsabiqəsi keçirilib. Düşünürəm ki, bu müsabiqə bizi gələcəyə daha da ruhlandırır, mübarizə əzmimizi artırır. İşğal olunmuş ərazilərimizi azad etmək üçün bizə daha da stimul yaradır, vətənpərvərlik hissimizi artırır. Düşünürəm ki, bu müsabiqələr daha tez-tez keçirilsə daha yaxşı olar gələcək nəsillərin yetişməsi üçün.